69-cu sualda, deməli, short tekstlərlə bağlıdır. Airport notice. Flight 305 from Baku to Paris is delayed. The new departure time is 4:30 p.m. today. Passengers can wait near the gate 12 and get more information. Thank you for your patience. A variantına baxırıq. No any additional information. Deyir, məlumat yox idi, xeyr, var idi. Flight 305 is cancelled until tomorrow. Sabaha qədər yox. Saat 4, 5-in yarısına qədərdir. Deməli, C variantında deyir ki, Paris to Baku, yox, Baku to Paris idi. Bakıdan Parisə uçan uçuşuydu. D variantında, bəli, düzdür. Y variantı nə üçün səhvdir? Gate is 12 is not for waiting. Gözləmək üçün deyil idi, deyir, amma wait idi, ona görə yanlışdır. 70-ci sualda deyir ki, there is a team meeting for all workers tomorrow at 3 p.m. in room 5. We will talk about the new project. Please bring your notes, don't be late. A variantına baxırıq. Workers must be in time at the meeting. Sonuncu cümləmizə əsasən, bəli, bu düzdür. B variantı nə üçün yanlışdır? Meeting will be held the day after tomorrow. Amma burada deyir ki, tomorrow, the day after tomorrow. Sabah yox, bir süyündür, amma biri də var sabah. Bu yanlışdır. No notes are allowed. Qeydlər aparmağa icazə yoxdur, amma burada demişdi ki, bring your notes. Team meeting has been postponed. Postpone təxirə salmaqdır. Gələn həftəyə qədər elə bir şey yox idi. Y variantında da deyir ki, next week, gələn həftə müzakirə olunacaqdır, yanlışdır. Eləyir A variantı. 71-ci sualda Special beach tour will be held next weekend. The cost is $50 per person. Transportation and lunch are included. Please reserve your place by Saturday. Deməli, A variantından geçsən, the price on the trip include only. Only deyirsə yanlışdır, çünki burada lunch da var idi. B variantında reservation must be made at the weekends. Həftə sonlarına qədər, xeyr, qeydiyyatdan keçin, yox, yanlış idi burada. C variantı, you need to bring lunch, yemək gətirin özünüzdən, yox, qiymətə daxil idi. Special tour will be organized next month, gələn ay deməli təşkil olunacaqdır, xeyr, gələn həftə idi. Y variantı, each person has to pay $50 for the tour. Deməli, $50 idi adamın başına. Bəli, bu düzgün variantdır, Y variantı.